Tamam dostlar, bugün sizlere yeni bir saat təqdim edirəm. Saatin iki video rəylər qismində var, açıqlamalar qismində var. Birinci xanaya e-mail ünvanı, ikinci, üçüncü xanalara sayta giriş parolu, ən sonuncu xana isə burada yerləşən, xanada yerləşən kodu yazıb qeydiyyat olursunuz. Çox danışmadan sayt barədə məlumat vermək istəyirəm. Sayta qeydiyyat zamanı bonus verilir, lakin bonus ilə paket almaq mümkün olmadığı üçün 8 dollar depozit etmişəm və VIP-1 paketini aktivləşdirmişəm. Gündəlik qazancı 2 dollardır. VIP 2 paketinin gündəlik qazancı 1 dollar 50 sentdir. VIP 2 paketinin gündəlik qazancı 7 dollar 50 sentdir. 30 dollar depozitdir və VIP 3-cü 80 dollardır. Gündəlik qazancı 26 dollar təşkil edir. Bu formada mən ən kiçik yatırım etmişəm. Task bölməsinə daxil olurum. Gündəlik qazancımı almaq üçün burada 5 tapşırıq yerləşib. Hər tapşırığın üzərində complete yazısı var. Bütün tapşırıqların üzərindəki complete yazısına basmalısınız ki, gündəlik qazancınızı çıxarış edə biləsiniz, yəni hesabınıza gəlsin. İndi sizinlə birlikdə mən bütün tapşırıqları həll edirəm. Dediyim kimi, bayaq da qeyd elədiyim kimi, tapşırığın üzərindəki complete yazılarının üzərinə basdıqda avtomatik sürətdə tapşırıq həll olmuş sayılır. Və sonuncu tapşırıq da həll olunduqdan sonra artıq pulumuzu çıxarış edə bilirik dostlar. Mi hissəsinə daxil oluruq, buradan vizdrava basırıq. Vizdrava basdıqdan sonra BP20 UST-ni seçirsiniz. Bu hissəyə 2 yazırsınız. Vizdravlı adres bölməsinə UST BP20 adresinizi. Baxın, burada TL20 yox. BP20 adresinizi kopyalayıb həmən xanaya yerləşdirirsiniz. Ən sonuncu xanaya isə, yəni password hissəsində isə sayta giriş parolunuzu yazıb konfirm edirsiniz. Bundan sonra çıxarış uğurla alındı yazır. 3-5 dəqiqə ərzində sizin hesabınıza pul gəlir. Depozit etmək istəyən dostlar üçün burada recharge bölməsi var. Recharge bölməsində TL20 UST-ni seçirsiniz. Seçdikdən sonra sizə burada bir kod gəlir. Yanında da copy bölməsi var. Copy edib, həmən adresə depozit etdikdən sonra sayta qayıdıb recharge complete-də basırsınız ki, sizin depozit 1-3 dəqiqə ərzində təsdiqlənsin. Bundan əlavə, team qismində sizin dəvət linkiniz və dəvət kodunuzu yerləşdirilib. Həmən dəvət linki və dəvət kodu vasitəsilə level 1 referallarından 10%, Level 2 referallarından 3%, level 3 referallarından 1% komanda gəlir qazanc əldə edirsiniz. Bir də onu qeyd edim ki, videoda göstərilənlər yatırım tövsiyəsi deyil. Kanalda göstərilən heç bir videoda yatırım tövsiyəsi edilmir. Mən sadəcə öz yatırım etdiyim saytları sizlərlə birlikdə bölüşürəm. Bu qədər, sağ olun, sağlıqla qalın.